Her baktığınız gibi değerli izleyiciler, salamlıyoruz sizden her birini. Yine de hemşehrişi bir Kırdalan şehrinde. Kırdalan şehrinde bugün size büyük bir sürprizimiz var. Yani sizlerin arzu ettiğimiz menzil ile bu menzildir. Tek şahsiyet ve sigesiyle kreditle satılan bir menzil çekip gösterir size. İlkin ödenişi çok şok edici bir rəqəmdir, yani super bir rəqəmdir, siz deyirsiniz. Dikkatle izleyin, gördüğünüz gibi bu bizim mənzilimizdir. Mənzilimiz yerleşir Kırdalan şəhərindən. Bakı-Sumqayıt yolunun üzərində inşa olunmuş 16 mərtəbəli binanın 8-ci mərtəbəsində. Tam təmirli, super təmir olmuş bir mənzildir. Görürsünüz necə təmir olunub, yani baharlı divar kağızlarının istifadə olunub. Mənzilimizə üstü quraşdırılıb. Radiator quraşdırılıb, kombisi var, qazı, suyu, işığı daimi olan bir mənzildir. Hətta mənzilimizin qubçası da var, əziz izləyicilər. Təqdim etdiyim otaq yataq otağı idi. Bura isə zal studiya hissəsidir. Yəni qonaq otağı, mətbəx. Gördüyünüz kimi mətbəxin yeri yox, hazır vəziyyətdə qaz çəkilib. Tüm su, ışık, hamısı çekilir. Yani hazır bir mənzildir. Aziz gəlçiler, tək şəxsiyyət vəsqəsini götürürsünüz, gəlirsiniz. Mənzilimizin ilkin ödənişi 23.500 manatdır. Çox gözəl bir rəqəmdir. 23.500 manat. Çox gözəl təmir var mənzilimizin. Bura qonaq otağı, mətbəx. Təqdim etdiyim otaq, yataq otağı. Bura mənzilimizin pol hissəsi. Burada isə yerləşir sanitar otaq. Cənab olmasa yaxınlaş qalır. Zəhmət olmasa göstər. Sanitar qovşağımızı. Aksesuarlar quraşdırılıb. Qeyd etdiyim kimi kombi quraşdırılıb, radiator quraşdırılıb. Dostlar, təkcə vəsiqə ilə yaxınlaşıb bu mənzili əldə edə bilərsiniz. Diqqətinizə görə minnətdaram, növbəti çəkilişdə görüşəcəyik.